Qara Kəmən Əməliyyatı Milli Təhlükəsizlik Nazirliyinin həyata keçirdiyi əməliyyat. Qara Kəmən Əməliyyatında dəstənin başçısı Daxili İşlər Nazirliyinin Cinayət Axtarış Baş İdarəsinin Baş Əməliyyat Müvəkkili Polis Polkovnik Leytenantı Hacı Məmmədov və dəstənin üzvləri həbs olunub. 77-ci ildən Daxili İşlər Nazirliyi sistemində işləyən Hacı Məmmədovun atası 95-ci ildə vəfat edir. Atasının vəfatından sonra Hacı Məmmədov atasından qalan əmlakı və özünün topladığı vəsaiti daha gəlirli sahəyə yatırmaq haqda fikirləşirdi. O, Daxili İşlər Nazirliyində işə başlayanda Respublikada keçid dövrü başlamışdı. Respublikada yenicə fəaliyyət göstərən biznes sahələri artıq təşəkkül tapmaqdaydı. Bütün fəaliyyət sahələri üçün işgüzar mühit yaranmaqdaydı. Sovet dövrünə xas olan çoxsaylı yasaqlar artıq yox idi. Hər bir şəxs istədiyi fəaliyyət sahəsi ilə məşğul olmaqda sərbəst və azad idi. Hacı Məmmədov da bu imkandan faydalanmaq istəyirdi. Odur ki, o ilk vaxtlar üçün dövlət işi ilə yanaşı geniş fəaliyyət sahəsinə çevrilən biznesdə də məşğul olmağı vacib sayırdı. Lakin bu fəaliyyət sahəsi ilə məşğul olmağa ona yalnız qanun mane olurdu. Qanunun tələbinə görə bəzi kateqoriyadan olan işçilərin, o cümlədən hüquq mühafizə orqanları əməkdaşlarının kommersiya fəaliyyəti ilə məşğul olması yol verilməz hal hesab olunurdu. Lakin Hacının bu barədə narahatçılığı yox idi. Ona görə ki, o özünü işlədiyi nazirliyin yaxşı mövqedə duran əməkdaşı hesab edirdi. Fikirləşirdi ki, nazirlikdə işləməklə və lazımi insanlarla ümumi dil tapmaqla hər cür qadağalardan yan keçməyə ona imkan yaranacaq. Belə də oldu. Hacı Məmmədov fikrini artıq dəqiqləşdirdi. Həmin dövrdə Bakı şəhərində dəbdəbəli şadlıq evləri, restoranlar, kafelər açmaq işi dəbdə idi. İmkanlı insanlar öz vəsaitlərini ilk öncə daha çox gəlir gətirən bu sahələrə sərf edirdilər. Onların arasında hüquq mühafizə orqanı əməkdaşları da az deyildi. Lakin əksər hallarda onlar Sovet dövründə olduğu kimi yaratdıqları obyektləri yaxın adamlarının adına sənədləşdirirdilər ki, onların adları hər yerdə hallanmasın. Hacı Məmmədov üçün də bu problem yaratmırdı. Ona görə də o, əlində olan vəsaitlə restoran açmaq qərarına gəldi. Lakin restoranı Bakı şəhərində yox, gözdən uzaq və daha əlverişli yerdə açmaq üçün məkan axtarırdı. Qusar rayonunun Qayakənd kəndi və onun ərazisi bu sahədə daha çox seçilirdi. Onun seçimini yerli orqanlar dərhal təmin etdilər. O, heç bir çətinlik çəkmədən ilk vaxtlardan Qarabulaq yeməkxanası, daha sonra Malik Məmmədov və qeyriləri ilə birlikdə qeyri-rəsmi arvadı Nailə Quliyevanın adına Qarabulaq məhdud məsuliyyətli cəmiyyət təsis edir. Həmin ərazini getdikcə genişləndirir. Əslində, özünə məxsus, lakin oğlu Teymur Məmmədovun adına rəsmiləşdirərək Qayakənd kəndinin qərb hissəsində 5 hektar torpaq sahəsinə sahib olur. Həmin adda istirahət, sağlamlıq və idman mərkəzi yaratmaqla ərazidə 34 bağ təsərrüfat sahəsinə rəhbərlik etməyə başlayır. O, burada təkcə özü üçün deyil, həm də gələcəkdə ona lazım olacaq idarə rəisi Zakir Nəsirovun oğlunun adına rəsmiləşdirilən bağ evi tikdirir. Həmin mərkəzin təsərrüfat fəaliyyətinə rəhbərliyi həyata keçirmək məqsədi ilə gələcək cinayətkar dəstənin fəal üzvləri olan Qusar rayon sakinlərindən Malik Məmmədov, Yaqir Məmmədov və Zakir Nəsirovun qohumu İbrahim Bağrovu işə götürür. Qısa müddətdə Hacı Məmmədovun tikdirdiyi istirahət mərkəzinin adı məşhurlaşır və ora insan axını başlayır. Təkcə adi adamlar deyil, işlədiyi nazirliyin vəzifəli və yüksək rütbəli şəxsləri, digər orqanların hörmətli adamları, elm, incəsənət adamları, tanınmış müğənnilər istirahətə gəlirlər. Bu, insanlar öz gəlişləri ilə Hacı Məmmədova hörmət etdiklərini bildirirlər. İlk baxışda
Polkovnik leytenantın davranışı lazım adamlara qiymətli hədiyələr verməsi və digər xidmətləri onun özünə lazım olan hörmət qazandırır. Onun daxili aləmindən xəbərsiz olan insanlar sahibkar polis barəsində təriflər, sağlıqlar deməyə başlayırlar. Təbiətin bu gözəl məkanından Hacı Məmmədov təkcə hörmətli və tanınmış şəxslərin, adi insanların istirahət yeri kimi istifadə etmədi. O, əslində buradan gələcək bədəməllərini reallaşdıracaq yer kimi istifadə etmək niyyətində idi. Qısa müddətdə Qarabulaqdakı biznesi Hacıya kifayət qədər gəlir gətirməyə başladı, lakin bu onu qani etmirdi. Gizli sahibkarın gözündə bu heç nə idi, sel kimi gələn gəlir onun nəfsini söndürmürdü. İştahısı günbəgün artmaqdaydı, o daha çox var dövlətə, sərvətə sahib olmaq niyyətində idi, əlavə vəsait sərf edib yeni-yeni komersiya obyektləri yaratmaq istəmirdi. Bu, artıq xərc tələb etməklə baha başa gəlirdi, həm də əziyyətli idi. Odur ki, hər hansı əlavə sərmayə qoymadan asan yollarla küllü məbləğdə pul qazanmaq yolları barədə düşünür və yeni planlar qururdu. Hacı Məmmədovun düşüncələri özünü çox da gözlətmədi. Onun fikirləri ilə yaranan planlar xeyirxah və ya öz xalqına, dövlətinə xidmət edəcək. Dövlətin mövcud qanunlarına əməl olunacaq planlar olmadı. Lakin Hacı bilirdi ki, belə planları həyata keçirmək tək adamın işi deyil. Bunun üçün millətindən və ya dövlətindən asılı olmayaraq, hansı dövlətin vətəndaşı olub-olmamasının fərqi olmadan öz ətrafına sadiq və ona sözsüz itaət edəcək adamlardan ibarət etibarlı dəstə toplamalı idi. Həmin dövrdə Çeçenistan Respublikasında baş verən məlum hadisələrlə bağlı yaşamaq üçün Bakı şəhərinə çoxlu çeçenlər pənah gətirmişdi. Onların arasında narahat şəxslər, cinayətə meyilli ünsürlər də az deyildi. Bəziləri artıq 93-94-cü illərdə Bakı şəhərində bir sıra oğurluq və silahlı quldurluq cinayətləri törətmişdilər. Bu cinayətkar ünsürlərin bəzi fəalları, məsələn, Hüseyn və Sidik Abdulvahabov, Şirxan Abiyev, Aslanbek Çintamirov və qeyriləri Hacı Məmmədovla əlaqə saxlayır və bir yerdə yeyib içirdilər. 95-ci ilin yay aylarında Hacı çeçenlərlə əvvəlcə Bakı şəhərindəki evində, şəhər ətrafındakı ona məxsus, lakin anası Almaz Məmmədovanın adına qeydiyyata alınmış Saray qəsəbəsindəki bağ evində görüşürdü. Sonradan görüş yeri Qusar rayonunun Qaykən kəndi ərazisində olan Qarabulaq istirahət mərkəzində baş tuturdu. Bu məclisdə Sidik Abdullahabov, onun qardaşı Hüseyin, Hacının şəhərdəki evində yaşayan Şirxan Albiyev və digərləri ən əziz qonaq hesab olunur, müntəzəm olaraq görüşlərini davam etdirirdilər. Həmin görüşlərdə Hacı Məmmədov artıq adam oğurlamaq barədə fikirlərini yavaş-yavaş onları eşitdirməyə başlayırdı. Bu yolla o, çeçenləri yaratmaq istədiyi cinayətkar dəstənin formalaşdırılmasına hazırlayırdı. Hacının ehtiyatla səsləndirdiyi ideya çeçenlər üçün gözlənilməz olmadı. Sidik Abdulvahabov, Şirxan Albiyev Hacının hər bir söz söhbətindən, həyat tərzindən artıq başa düşürdülər ki, sahibkar polis də onların yol yoldaşıdır. Lakin başqa dövlətin vətəndaşı olduqlarına görə bir də ki, Hacı Məmmədov Azərbaycan Respublikası Daxili İşlər Nazirliyinin rəsmi məsul işçisi və zabiti olmasına görə ehtiyatlanıb, öz fikirlərini açıq bildirmirdilər və elə güman edirdilər ki, Hacı Məmmədov bəlkə də onları sınayır və onlardan söz almaq istəyir. Həmin şəxslər hələ 94-cü ildə Rusiyadan Azərbaycan Respublikasına gələndən sonra Bakı şəhərində Hüseyn Abdulvahabovun rəhbərliyi ilə cinayətkar dəstə yaradıb bir çox cinayətlər törətmişdilər.